Yanvarın 1-dən Azərbaycanda minimum əmək haqqı, yaşayış minimumu artır. Ölkədə minimum aylıq əmək haqqı 300 manat, yaşayış minimumu isə 210 manat olur. Yanvarın 1-dən ələllik müavinətləri də artır. Yeni qüvvəyəminlən qanununa görə Azərbaycanda 1-ci qrup ələlliyə görə müavinət 200 manat, 2-ci qrup ələlliyə görə 180 manat, 3-cü qrup ələlliyə görə 120 manat olur. Yanvarın 1-dən müəllimlərin, həkimlərin, alimlərin, polislərin, dövlət təhlükəsizlik xidməti əməkdaşlarının və digər dövlət büdcəsindən maliyyələşən təşkilatlarda çalışanların maaşı ortalama 20% artırılır. Bununla yanaşı, yanvarın 1-dən Dövlət rüsumu haqqında qanunla edilən 266-dan çox dəyişiklik də qüvvəyə minir. Bununla da avtomobil idxalından, sürücülük vəsiqəsi almaq üçün imtahanlaradək müxtəlif xidmətlərin dövlət rüsumları artırılır. Yeni gövəyəminən dəyişdirilir. Daha sonra Azərbaycanda ümumvətəndaşlıq pasportunun alınması, adın soyadın dəyişdirilməsi, avtomobil nömrəsinin alınması, sürücülük vəsiqəsi üçün imtahan verilməsi və digər dövlət rüsumları artırılır. Yanvarın 1-dən xaricdən gətirilən avtomobillərin, telefonların da qeydiyyat rüsumu artırılır. Kimsə özünə xaricdən şəxsi istifadə üçün telefon alıb gətirirsə, bunun qeydiyyat rüsumunu ödəməlidir. Ödənilən dövlət rüsumu telefonun qiymətindən asılı olaraq 30 manattan 150 manata qədər dəyişir. Avtomobillərin qeydiyyat rüsumu isə mühərrikin həcmindən asılı olaraq 100 manattan 2000 manata qədər müəyyənləşdirilib. Dövlət rüsumunun artırılması təklifi ilə ötən il parlamentə Maliyyə Nazirliyi müraciət etmişdi. Müzakirədə də Maliyyə Nazirinin müavini Azərbayramov qiymət artımını zəruri hesab edib. Məsələn, əvvəlki rüsumlar köhnə pasportlar üçün nəzərdə tutulmuşdu. Yeni pasportlar isə biometrik pasportlardır. Təbii ki, bunun hazırlanma xərci əvvəllə uyğun gəlmir. Niqahların bağlanması üçün əvvəlki rüsum 15 il bundan əvvəl müəyyən olunub. Həmin dövrdən sonra kağızın özünün, çapının qiymətləri qalxıb. Bu normal haldır. İnsanın həyatında bir dəfə həyata keçirilən əməliyyatdır. Bu baxımdan bu rəqamlara baxmaq zəruridir. Parlamentdə 3 oxunuşdan sonra bu dəyişiklikləri qəbul edib. Dekabrın 29-unda isə prezident İlham Əliyev təsdiqləyib. Hələ parlamentdə müzakirələr zamanı Maliyyə Nazirliyinin izahı etirazlarla qarşılanmışdı. Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüz isə rüsumların artırılması ilə bağlı hökumət rəsmisinin izahını absurd saymışdı. O sual edirdi ki, rəqəmsal hökumət qurulanda hökumət vəd edirdi ki, bundan sonra çap, kağız xərcləri azalacaq. İndi necə olur ki, xərci azaltmaq əvəzinə artırırlar. 2010-cu ildən sistemli şəkildə büdcədən vəsaitlər ayrılmaqla böyük işlər apardılar, elektron hökumət, rəqəmsal hökumət quruculuğu ilə bağlı. Yəni açıqlamalar da verildil ki, optimallaşma gedir, xərclər azalır, amma birdən birə hökumətin bir nümayəndəsi çıxıb dedi ki, yox, belə şey yoxdur, kağız çoxalır, kağız xərci artır. Bu absurddur. Yəni bu ya ikisindən birisidir, ya bu yalan məlumat verir. Yerdə onda deməli bu 10-15 gündə elektron hökumətlə bağlı onda heç bir iş görmür. Yəni hökumət məmurun dediyindən belə çıxar. İqtisadçı ekspert Natiq Cəfərlisə hesab edir ki, hökumət göstərdiyi xidmətin maya dəyərini şəffaf şəkildə açıqlamalı. Buna uyğun da rüsum təyin etməlidir. Müstəqil iqtisadçıların qeyri-rəsmi hesablamalarına görə dövlət rüsumlarının qaldırılması 2022-ci ildə əhali üçün əlavə 200 milyon manata yaxın xərç yaradacaq.